Hər bir sıxıntı, kədər, qəm, qüssə, bəlalar, xəstəliklər bir müsafirdir, qonaqdır. Unutma, heç bir qonaq sənin evində daim qalmaz. Gələr və vaxtı bitdikdə gedər. Önəmli olan göndərənin xətrinə bu sıxıntılara, bu bəlalara səbr etməkdir. Səbrin sonu mükafatdır. Unutmayaq, Allah dərdin, bəlanın ən böyüyünü mərtəbəsinə uyğun olaraq sevdiyi qullarına verər və peyğəmbərlərdən çox imtahan olunan, bəla göndərilən qullar olmamışdır. Rəbbim bizim sıxıntılarımızı, bəlalarımızı xəfiflətilənlərdən etsin. Amin.